Azərbaycan ictimaiyyətinin prezident seçkilərində fəallığı kifayət qədər yüksəkdir. Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov bunu həm dairə, həm də məntəqə seçki komissiyalarının rəhbərliyinin öz işinə məsuliyyətli yanaşmasının nəticəsi kimi qəbul edir. O, ümumilikdə səsvermə prosesinin normal keçdiyini söyləyib. Bununla belə, Mərkəzi Seçki Komissiyasının sədri əlavə edib ki, əvvəlki illərdə olduğu kimi bu ildə səsvermə prosesində xoşa gəlməz hallar qeydə alınıb və aktlaşdırılıb. Çöldə dayanıb seçicinin məntəqəyə daxil olmasına açıq şəkildə maneçilik törətmə halları olur. Çöldə qorxudulur seçici ki, məsələn, müxtəlif variant hallardır. Və çəkib göstərilir. Məsələn, deyə bilərəm, Cəbrayildən rəsmiləşdirib bizə göndəriblər. Aktlaşdırıblar və hətta nümayəndədə var ki, demək, Əliyev, Xəqani, məşvərətçi, səs yoxul komissiya yüzdür, yoxsa yox, Azadlıq qəzetinin əməkdaşıdır. Seçki prosesini qobud müdaxilə edərək seçicilərin məntəqə kütləvi gəlişini hər vasitə ilə mani olmağa çalışmış, onların seçki bülletenlərini qutuya atılmasını əngəl yaradırdılar, hətta geri. Məzahir Pənahov bildirib ki, seçkilərdə şəffaflığı təmin etmək üçün kütləvi informasiya vasitələrinin nümayəndələrinə hər cür şərait yaradılıb. Məntəqələrin 20%-ində quraşdırılmış müşahidə kameraları da məhz şəffaflıq məqsədi daşıyır. Amma xoşa gəlməz hallar təkcə bəzi kütləvi informasiya vasitələri nümayəndələri ilə bağlı deyil, həm də məntəqələrdə ayrı-ayrı namizədləri təmsil edən müşahidəçilərlə bağlı olub. Məsələn, Zaqatalada Əli Çingiz Sultan Cəmil Əsənin səlahiyyətli nümayəndəsidir Milli Şuranın. Seçki qutusunda səsvermə bültenlərinin çox olmasının səbəb gətirərək, seçki vərqədindən seçicilərin imzalarını saymağa cəhd göstərib, məntəqə seçki komissiyasının üzvlərini hədələyib, məntəqə seçki prosesinin normal fəaliyyətində ciddi problem yaradır. Mən soruşuram ki, nə cür problem, məsələn, nədən ibarət o problem? Komissiya əgər bu səlahiyyətli nümayəndədirsə, müəyyən hüquqları var, müəyyən məsələn, məlumatlar almaqdır, tanış olmaqdır. Bir məsələn, deyirik ki, şərait yaradaqsa, narahat olma, götürək ki, götür hamısını. Yox deyə, dayandırın hamısını. Hər şeyi dayandırmalısınız bu dəqiqə, bunun hamısını biz burada yoxlamalıyıq. Və başlayıb deyib, çox qışqırıb komissiyanın üzvlərini hədələyir, nə bilim, qorxudur, çox ciddi şəkildə. Bir öyüb də, siz yəni belə, baxarsınız, siz bilmirsiniz, neyini, nə var edəcək. Komissiya sədri deyib ki, belə hallara qarşı müvafiq tədbirlər görüləcək. Mərkəzi Seçki Komissiyasının sədri hesab edir ki, seçki prosesinin üzərinə kölgə salan belə hallara qarşı təkcə rəhbərlik etdiyi qurumun nümayəndələri deyil, elə seçicilər də tədbir görməlidir. Onun fikrincə, ölkənin həyatına birbaşa təsir edən səsvermə prosesində hər kəs vətəndaş mövqeyindən çıxış etməlidir. Qeyd edək ki, Məzahir Pənahov ayrı-ayrı təşkilatlara seçkinin nəticələri ilə bağlı rəqəmlər səsləndirərkən tələsməməyi və səsvermənin başa çatmasını gözləməyi tövsiyə edib.